Bugün çox qürur verici gündür ki, biz Şuşa şəhərinə gəlmişik. Allah şəhidlərimizə rəhmət eləsin ki, bunu belə bir günü bizə nəsib elədi. Çünki onların sayəsində bugün biz buradayıq. Gülvari Dilbazi Poeziya Məclisinin rəhbərliyindən belə bir tədbir keçirilir. Mən ilk növbədə Güllü xanıma təşəkkürümü bildirirəm. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Gün o gün olsun ki, belə bir tədbir Göyçəmi halında keçirilsin. Həqiqətən biz buna inanırıq. İnanırıq ki, bizim ordumuz Ali Başkomandanımızın əmri ilə gün gələcək, Göyçəmi halına gedəcəyik. O da torpaqlarımızı azad edəcəyik. İnşallah o günü biz gözləyirik. Bugün Şuşada olmaq çox xoşdur. Şuşanı o qayaların üstündən qalxıb buranı fəth edən əskərlərimizə, onların sərkərdələrinə əlbəttə ki, borcluyuq. Şuşa üçün şəhid olan şəhidlərimizə borcluyuq. Həm də burada öz sağlığını itirən qazilərimizə borcluyuq. Ümumiyyətlə, əskərimizə borcluyuq ki, bu gözəl diyarı yenidən alıb öz yiyələrinə qaytarıb. Əlbəttə ki, bugün mənim burada iştirakim Kəlağayı ilə o tədbirlə əlaqədərdir. Mənim bir neçə dənə Ana Məzli Cəfərzadənin əsərləri ilə dolayı Kəlağayı ilə yazdığım məqalələr var. Əzizə Cəfərzadənin Kəlağayı məhəbbəti deyilən bir yazım var idi. Orada onun əsərlərində göstərmişdim ki, 141 dəfə əsərlərində Kəlağaydan yazım. Amma bugün bir başqa Şuşamıza bir başqa hədiyyələrlə də gəlmişəm. Əzizə anamın Şuşanın böyük xanımı Natəvan haqqında yazdığı Natəvan hekayələri, ikinci gördüyü elmi işi Fatma xanım Kəminənin seçilmiş əsərləri. Bilirsiniz ki, Fatma xanımla Natəvan rəfiqələr olub. Son dövrlərdə keçən il axırında mərhum Gülüsən Kazımlı ilə birgə yazdığımız Xanəndə Məşədi Qafar Qarayağdı haqqında kitabına gəlmişik. Bugün nə gözəl oldu ki, Qarayağdı nəslinin evinə gedib baxa bildim. Onların evi demək olar ki, salamatdır. Düzdür, taxtalar çürüyüb, dam çürüyüb, amma birlikdə məhz. Burada mən Qarayağdı nəslinin naməlum şəxsi olan Qafarı tapıb qoya bilmişəm. Və eləcə də bütün şəcərəni burada verə bilmişəm. Yenə Gülüsən müəllimlə olan bir işimiz var idi ki, Məşədi Məhəmməd Fərzəliyev haqqındaydı. O kitab da Şuşa ilə əlaqədardı. Gülüsən müəllimin bir kitabını nəşr elətdirmişdim. Şuşaya o qədər yağış yağmışdı. Onun gənclik dövründə yazdığı şeirlər idi. Əzizə anamın keçmişdə aspirantı olmuş, indi elmlər doktoru Raqub Kərimovun 19-cu əsr Qarabağ şairlərinin şeir antologiyası. Burada da mənim naşir kimi əməyim olub. Və anamın Təzkirə-i Əzizə kitabında da onun Qarabağa, Şuşaya aid bir xeyli 12-13 nəfər Şuşa şairlərinin burada şeirləri daxil. Eləcə də keçən il nəşr etdirdim Təzkirə-i Nafisdə də bunun da mən naşiriyəm. Bu kitabda da biz Şuşa, Natəvan, Kəminə, Məhəmməd bəy Aşiq və s. Şuşa şairlərinin də, Qasım bəy Zakirin də burada şeirləri verilib. Əlbəttə ki, bütün bunlar bizim Şuşamızın dəyərlərini, ədəbiyyat sahəsində işlərini göstərməyə imkan verir. Və nə xoş ki, bu gün əli boş gəlməmişik, biz bu kitablarla gəlmişik bura. Əslində, ilk dəfədir mən Şuşaya gəlirəm. Çox qeyri-adi hisslər keçirir insan. Baxırsan, burada hər şey gözəldir. Şuşa Azərbaycanın milli konservatoriyası idi, ən dilbər güşəsi idi. Bugün Şuşa daha müqəddəsdir, çünki şəhidlərin və qazilərin qanı ilə suvarılan torpaqdır bu. Torpaq uğrunda ölən varsa vətəndir deyiblər. Doğrudan da hisslərimiz elədir ki, adam bəzən danışmağa söz tapmır. Bir də bu Üzeyir bəyin heykəlinin yanında belə bir tədbirin keçirilməsi özü də çox qeyri-adidir, gözəldir.
Əslində iki müqəddəslik, iki müqəddəslik bir-birinə qarşı bugün. Birincisi Şuşanın müqəddəs torpağı, ikincisi də bizim milli başörtüyümüz Kəlağayı, həm də qeyrət, namus rəmzimizdir, xanımlarımızın abır həyə rəmzidir. Bütün bunlar bir-birinə qarşı çox böyük gözəllik yaradıb burada. Tədbir iştirakçılarını hamısını təbrik eləyirəm. Gözəl bir yadda qalan gün oldu. Çox sağ olun. Bugün Mirvarid Dilbazi Poeziya Məclisinin ömrünə yazılan ən parlaq, ən şərəfli gündür. Və mənim ömrümə yazılan ən gözəl, ən şərəfli gündür. Şuşadayıq. Şəhidlərimizin qanları ilə suvarılan müqəddəs torpaqda. Sazlı sözlü Kəlağayı günləri Respublikamızın bölgələrində keçirilir. Naxçıvan Muxtar Respublikasında keçirildi. Ümumi təhsil məktəblərində, mədəniyyət ocaqlarında keçirildi. Və bugün cənnət məkan, baş tacımız, mədəniyyət beşiyimiz Şuşada keçirilir. Və anam Kəlağaydı. Kəlağay Muğam kitabının təqdimatı olacaq. Şuşa sakinləri qarşısında konsert verəcəyik. Və Şuşada ilk olaraq sazlı sözlü Kəlağayı günləri keçiriləcək. Bu festivalı keçirilməsinə ürəkdən sevinirəm, dövlətimizə təşəkkür edirəm və Şuşa icra nümayəndəliyinə təşəkkürümü bildirirəm ki, bizə bu tədbirin keçirilməsində dəstək oldu. Bu festivala, bu sazlı sözlü Kəlağayı günlərinə uğurlar olsun. Bugün sevincimizin həddi hüdudu yoxdur. Doğma Şuşamızdayıq. Kəlağayı festivalının iştirakçıları bugün Kəlağayı festivalının davamını Şuşada davam etdirir. Mən də bu festivalda iştirak edirəm. Sevincimin həddi hüdudu yoxdur. Ona görə ki, Şuşada uzun aylıqdan sonra Şuşada bizi oluruq bugün. Doğrudan da inandırıcı bir şey deyil ki, inanmırıq ki, bugün Şuşadayıq. Şuşa bizim müqəddəs şəhərimizdir. Şuşanın azad olunmasında iştirak edən oğullarımızın qanı canı bahasına bu bizim bu şəhər alınıbdır, azad olunubdur. Var olsun bizim ordumuz, var olsun dövlətimiz, var olsun Ali Baş Komandanımız. Allah şəhidlərimizə rəhmət eləsin, onların sayəsində biz bugün Şuşamızdayıq. Azərbaycan Kəlağayısı Azərbaycan qadınlarının ismət örpəyidir, həya abır örpəyidir. Ölkəmizin bir çox rayonlarında Kəlağayının təbliğatı ilə başlamışıq və çox şükürlər olsun ki, Qarabağımızın cənnət köşəsi adlanan Şuşamızda bugün Kəlağayı sərgisi yaradılıb, yəni Kəlağayın sərgisində iştirak edirik. Öncədən şəhidlərimizə sonsuz minnətdarlığımı bildirmək istəyirəm, onların ruhları qarşısında baş əyirəm ki, dilbər köşəsi olan Qarabağı və eləcə də Şuşamızı yenidən özümüzə qaytardı. Bir qərinə olar ki, Qarabağ əsirlikdə idi. Bugün Qarabağımız azaddır. Azərbaycan dövlətinə də, Azərbaycan xalqına da, Türk millətinə də gözün aydın olsun deyirəm. Şuşaya Naxçıvandan qucaq dolusu salamlarımı gətirmişəm. Bizə bu torpağa qürurla ayaq basdığımız üçün bütün şəhidlərimizin ruhu şad olsun deyirəm. Gülü xanımın rəhbərliyi altında bu sazlı sözlü Kəlağayı günləri Naxçıvanda elə gözəl təbliğ olundu, elə gözəl təbliğ olundu ki, indi Naxçıvanda demək olar ki, böyükdən kiçiyə hamı Kəlağayı örtür. Minnətdarıq bu şəraiti bizə yaradanlar üçün. İnşallah 10 illiyində başıda keçiriləcək 10 yaşında daha gözəl bir festival olacaqdır. Azərbaycan çıraqların gür yansın, xalqımızın ürəyində nur yansın, mərd oğullar keşiyində dayansın, yolun haqdır, gözün toxdur millətim, həqiqətə ölüm yoxdur millətim, üzərindən qara yellər əsməsin, Ana yurdum Azərbaycan elləri, qapınızdan şadlıq ayaq kəsməsin, xoşbəxt gəlsin yeni ömrün illəri. Bir arzum var, heç olmasın bir qəmin, ana yurdum Azərbaycan torpağı, bayram olsun, şadlıq olsun həmdəmin, dalğalansın Azərbaycan bayrağı. Dalğalansın Türk Turan bayrağı. Azərbaycanın ilk qadın xalq şairi Mirvarid Dilbazi. Əziz Şuşam, Şuşallar, hər birinizi Mirvarid Dilbazi Poeziya Məclisi adından
ürəkdən salamlayıram və bir dəqiqəlik sükutla vətənimizin bütövlüyü, azadlığı uğrunda canından, qanından keçən şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutla, ehtiramla yad edək. Şəhidlərimizin ruhu şad olsun, yolları davamlı olsun. Dövlət himnimiz səslənsin. Azərbaycan, bu gün çox xoşbəxtik ki, bu müqəddəs torpaqlardayıq. Mənim əzizlərim, 2024-cü ildə Mirvarid Dilbazi Poeziya Məclisi Azərbaycanın bütün bölgələrində, təhsil ocaqlarında, elm ocaqlarında sazlı sözlü Kəlağayı günləri layihəsini həyata keçirir və bu gün həmin layihə çərçivəsində Şuşadayıq. Nəzərinizi çatdırım ki, Kəlağayımız milli mənəvi dəyərlərimizdir. Azərbaycan Respublikasının birinci vitse prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyevanın təşəbbüsü ilə Kəlağayımız UNESCO-nun qeyri-maddi mədəni irs üzrə reprezentativ siyahısına daxil olub və əlamətlər hadisənin bu il 10 illiyidir. Kəlağayımızın beynəlxalq səviyyədə tanıdılmasında Mehriban xanım Əliyevanın zəhməti böyükdür. Bu tədbirin bugün Şuşada araya ərsəyə gəldiyinə görə Azərbaycan Respublikasının Prezident Administrasiyasına, Cənab Prezidentin xüsusi nümayəndəsi Aydın Kərimova, Şuşa Şəhər Dövlət Qoruq İdarəsinin rəhbərliyinə, rəhbəri Tural Novruzova və əzizimiz Samaya xanıma sonsuz təşəkkürümüzü bildiririk ki, bu tədbir onların səyləri nəticəsində araya ərsəyə gəlibdir. Mənim əzizlərim, vaxt almadan sözü Mirvarid Dilbazi Poeziya Məclisinin sədr müşaviri bu böyük yolda mənimlə bərabər əziyyət çəkən Vüsal Seyranoğluna verirəm. Buyursun Vüsal bəy. Vüsal bəyə təşəkkür edirəm. Bugün bir Azərbaycan kişisi olaraq, Azərbaycan oğlu olaraq milli mənəvi dəyərimizin keşiyində mənimlə bərabər durun. Təşəkkür edirəm. Güllü xanım, bu gözəl sazlı sözlü Kəlağayı günləri Şuşa şəhərinə gətirdiniz və bu işdə təşkilatı köməyə görə bütün dövlət qurumlarına öz minnətdarlığımızı bildiririk. Şuşa adı gələndə, ümumiyyətlə Qarabağ adı gələndə ilk növbədə şəhidlərimiz yada düşür. Allah onların ruhlarını şad eləsin, qazilərimizə Allah can sağlığı versin. Həqiqətən də bu Şuşanı, üzü Şuşaya doğru gələndə elə hər birimiz
o heyrəti yaşadıq ki, bizim igid oğullarımız necə də o dağları, dərələri aşaraq gəlib gözəl bizim mədəniyyət mərkəzimiz Şuşaya qədər gəldilər, çıxdılar. Şuşa həqiqətən bütün Azərbaycanın qürur yeridir, qürur mənbəyidir. Biz bununla fəxr edirik. Qarabağ Azərbaycandır. Hər birinizə bir daha təşəkkür edirəm. Var olun, yaxşı ki, hər biriniz yığışmısınız bizim bu saz öz şöləmlə. Təşəkkür edirəm Rizal bəy. Dədə Ələsgər yazır ki, ay qız sənin nə bədəndir, kəsilib qısat ellərin, kəlağayı əlvan qıyqacı, üstündən basat ellərin. Aşıq Ələsgər uzaq görən idi, bilirdi ki, çeşmələr başı yığnaqsız olacaq, kəlağaylı qızlar az olacaq və biz onun şiirlərinə söykənərək bugün kəlağayımızı unutmadıq. Qısaca olaraq Xətay Ələsgərə söz verirəm, sonra isə Solmaz Kösayevanın ifasında əməkdar mədəniyyət işçisi gözəl musiqiyə qulaq asacağım. Çox sağ olun, hörmətli Güllü xanım, hörmətli tədbir iştirakçıları, mən də hər birinizi Dədə Ələsgər Ocağı İctimai Birliyi adından salamlayıram və belə bir gözəl gündə nə xoş bizim halımıza ki, biz bugün Şuşa şəhərindəyik. Həqiqətən də Vüsal müəllim də qeyd elədi, çox qürur vericidir. Vaxt var idi, çox həsrətliklə deyirdi ki, görən sən nə vaxtsa o yerlərə gedə biləcəkmi? Həqiqətən də şəhidlərimizin Allah ruhlarını şad eləsin, qazilərimizə can sağlığı versin. Onların sayəsində nəhayət bax, bugün bizə nəsib oldu. Mən ilk növbədə bu təşkilatçı Güllü xanım sizə təşəkkür edirəm. Həqiqətən son illər siz çox böyük tədbirlər edirsiniz. Silsilə olaraq Naxçıvanda neçə günlərlə tədbirlər keçirdiniz də Bakı şəhərində, Azərbaycanın müxtəlif rayonlarında. Həqiqətən də böyük hünərdir bu mədəniyyətimizə böyük bir, belə deyim də, həqiqətən də xidmətdir. Allah sizə can sağlığı versin, var olun. Dədə Ələsgərin ruhu da inşallah şad olar. Bir gün Göyçə mahalına da gedərik. Müzəffər ordumuz oranı da həqiqətən özümüzə qaytarar. O gündə böyük bir toy bayram eləyərik. Orada bu kəlağa günlərində həmin yerlərdə keçirdərik. Sağ olun. Əzizim göy çəmənə, şeyh düşdü göy çəmənə. Ələsgəri çağırdım, səs verdi göy çəmənə. Solmaz xanım, gün o gün olsun ki, sizin səsiniz elə Göyçə mahalından gəlsin. Buradan da Dədə Ələsgər ruhuna, Göyçəyə salam olsun. Şəhidlərimizin ruhuna salam olsun. Buyursun əzizimiz, ustad aşığımız, əməkdar mədəniyyət işçisi, xanım, xatın Solmaz xanımımız. Təşəkkürlər Güllü xanım, dəyərli qonaqlar, dəyərli xanımlar, bəylər. Mən çox minnətdaram ki, Güllü xanım bugün məni buraya dəvət elədi. Çox böyük məmnuniyyətlə onun dəvətini qəbul elədim. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Ali Baş Komandanımıza buradan öz təşəkkürümüzü bildiririk ki, 30 ilin həsrətini bizim üzərimizdən aldı və biz bugün alnına çıxlıqla hər yerdə bütün mahnılarımızı Qarabağ şikəstəsindən tutmuş, hər mahnını oxuyuruq. Alnımız açıq, üzümüz ağdır. Və mənim 2000-ci ildə yazdığım, o vaxtı hələ Turan söhbəti getmirdi, bir mahnı, Türk Dünya mahnısı bəstələmişdim. Sözlər və musiqi mənə aiddir. Elə istəyirəm açılışı onunla eləyim, arxasınca da oynaq mahnılar gəlsin.
Çox təşəkkür edirəm, var olasınız. Yağış yağır aramaram Şuşaya. Bu yağışın sellərindən öpürəm. O sərhəddə qıvrım qıvrım qıvrılan əskərimin tellərindən öpürəm. Qarabağa həyat verdi bu haqqan. Gəlib çatdı gözlənilən bu xoşan. Bu torpağa igid doğan Erdoğan. Anaların əllərindən öpürəm. Silməsin üstümüzdən nəfəsin. Bax bu Şuşaya, bu torpağa, vətən deyən hər kəsin. Şəkər şəkər dillərindən öpürəm. Azərbaycan ellərindən öpürəm. Azərbaycan ellərindən öpürəm. Söz verilir, gənc aşıq gözəl Kəlbəcərli buyursun. Saz sənətinin çox gözəl, çox layiqli təmsilçisi Mirvarid Dilbazi Poeziya Məclisinin sədr müavini və Kəlağayı mahnısının ilk ifaçısı. Kəlağayı mahnısı şairlərimizin şeirində az-az misra-misra bənd və dras gəlirdi və mən Kəlağayı şeiri yazdım, gözəl də gözəl ifa etdi. Buyursun gözəl xanım, nə oxuyursan, Azərbaycan inciləri yoxsa Kəlağayım? Salam, hər vaxtınız xeyir olsun. Xoş gəldik, xoş gördük Şuşamızda sizləri. Mən gözəl Kəlbəcərli olaraq, mən ümumiyyətcə bütün vətənimin torpağı, hər qarış torpağı mənim üçün əzizdir. Həmi bir sənətçi olaraq, həmi o qaşqınlığı yaşayaraq, o ağrıları yaşayaraq, o müharibənin içində dəhşətləri görə-görə gəldiyim üçün belə bir, inanmıram ki, elə bir insan olsun vətən sevməsin. Amma mən vətən adı çəkiləndə ürəyim gedir, həqiqətən də. Canlı çox istəyərdim, təəssüflər olsun ki, stoka yoxdur. Amma fonoqram, söz verirəm ki, sonra sizlər üçün bir canlı ifa olacaq.
Məzarsız şəhidimiz İsmail Baratoğlu İsmailovun bacısı şair bacımız Lalə xanım iştirak edir. Şəhidimiz var, ağrılıdır. Məzarsız şəhidimiz ondan da ağrılıdır. Və buna Azərbaycan qadını dözürsə deyirəm, alnı açıq sözün düz, hər işdə mötəbərsən, əyilməzsən heç zaman dünyanın sərvətinə, sən özün də bilərsən igidərlər içində, eşq olsun tarix boyu sənin ülviyyətinə, Azərbaycan qadını, eşq olsun o Azərbaycan analarına, o Azərbaycan qadınlarına, oğlunu və
vətən yolunda qurban verib, vətən sağ olsun deyir. Bax o dillərə qurban olum. Lalə bacım, Şuşada xoş gördük səni. Bugün İsmail kimi oğullarımızın ruhu şaddır. Başından nə duman çəndi. Bugün Lalənin gözü nəmdir. Lalə bacım, İsmail kimi oğullar bir vətəndir. Ağlama, ağlama şəhid bacısı. Diş duruşuna, məğrur baxışına, bütün Azərbaycan anaları, Azərbaycan qadınları qurban. Buyur Laləm mən. Salam Şuşan. Salam qanımdan, canımdan vətən olan torpaqlar. Mən çox bəxtəvər insanım ki, damarımda qeyrət qanı daşıyıram. Bax, bu torpaqlarda, bu qayalarda, bu daşlarda Azərbaycan oğullarının, vətən övladlarının qanı çiçək açır. Bizim üçün vətən olur. Burada analar, qızlar oynayır. O qədər xoşbəxt hiss eləyirəm ki, özümü. Deyirəm, ruhunuz şad olsun, vətən oğulları. Bir də sıldırım qayalar, dolambac yollar dolanıb gəlmişəm qoynuna Şuşam. Sarılsın illərdir açıq ac qollar, sarı sarmaşıq tək qoynuna Şuşam. Tətəgöz divlərin nağılı bitdi, məhbus taleyinin son anı yetdi. Əridi tılsımlar, bülbüllər ötdü, daha günəş doğu boyan Şuşam. Dələ həsrəti sən mavi xəzərin, hanı bu dünyada var mı bənzərin? Çəkməsin üstündən Tanrı nəzərin, gözəllər içində ayana Şuşam. Oynat göy örpəyə dağlar başında, qırmızı bənd bağla hilal qaşında, yaşıl rəngə çalsın çölün daşında, əsirlər ötsün sən dayana Şuşam. Gəlmişəm hüsnünə yazın olmağa, şəhid çəkməsində tozun olmağa, gəlmişəm mən lalə qızın olmağa. Bu hissim yad gəlməz duyana Şuşam. Sən mənim, ey doğma, ey ana Şuşam, nə yaxşı bir qərinədən sonra yenə də bizim oldun. Sən həmişə bizimsən. Var olsun Azərbaycan oğulları, var olsun başdan ayağa qədər, ayaqdan başa qədər vətənimi sevən hər kəs. Sağ olun. Mənim əzizlərim, Lalə, təşəkkür edirəm. Əllərindən öpürəm, canım mənim. Canım mənim, şəhidimizin can yoldaşı var. Şəhid Nurəddin Sadıqovun ömrü gün yoldaşı. Allah şəhidlərimizə rəhmət eləsin. Kifayət xanımın ömrü gün yoldaşı da 1-ci Qarabağ müharibəsində şəhid olubdu. Sizlərə borçluyuq, vətən qadınlar. Sizlərin qarşınızda o qədər çətindir danışmaq. Bax, bu ağ günlər üçün, bu xoş çağlar üçün sizin qarşınızda dönədən o başa irəm. Əziz tədbir iştirakçılar, əziz Şuşa cəmatı, mən bugün Şuşaya gələndə çox həyəcan keçirdim, həm də çox sevindim. Çünki mənim yoldaşım Sadıqov Nurəddin Orucoğlu Mingəçevir şəhərində polis şöbəsində sahib vəkili işləyirdi. 91-ci ilin dekabr ayı idi. Mingəçevirdən də polisçilərini həmişə 10 günlük, 15 günlük göndərirlər cəbhə zonalarında. 91-ci ilin dekabr ayında Nurəddin də Şuşa şəhərində öz xidməti borcunu yerinə yetirirdi. Yanvar ayıdı 92-ci ilin, gəldi ki, mən çox kədərləndim, çox pis oldum. Çünki Şuşa şəhərinin üç tərəfi ermənilərdir, bircə yerdən çıxış yeri var. Mən dedi, heç inanmıram ki, oradan cəmaat sağ çıxar. Nə vaxtsa Şuşa şəhərinə ermənilər baskın eləyəcək. Mən çox narahatam. 92-ci ilin avqust ayının 14-ü yoldaşım Şuşa şəhərindən sonra Ağdamın Adlan Gülaxlı şəhəri.
rayon Ağdal günahlıya edam olundu. Yəni o polisçilərinin həmişə rəhbərliyi edirdi. Bu 92 ilin avqust ayının 14-də şəhid oldu. Ağdamın Ağdal günahlı kəndində. Sonra isə mən eşitdim ki, artıq 92-ci ilidir, Şuşa şəhəri aldı. Ermənilər hücum etdilər, Şuşa şəhərini aldılar. Amma mən onu əvvəldən eşitmişdim. Necə deyim, mən bugün bütün Şuşalılara, bütün hamıya öz minnətdarlığımı bildirirəm. Amma mən üçün bugün o qədər həm ağlıya, həm də sevinə-sevinə bu şəhərə gəlmişəm. Çox sağ olun, sizə öz minnətdarlığımı bildirirəm. Biz belə Şuşa şəhərinə, mən də istərdim ki, tez-tez belə tədbirlərə gələk. Sizə də Gülü xanım, mən sizə öz minnətdarlığımı bildirirəm ki, da bu tədbiri siz belə təşkil eləmişsiniz. Çox sağ olun. Kifayət ana, bu torpaq unutmaz nər oğulları. 100 illər, 1000 illər keçsə də salar yadına. Hər zaman xatırlar ər oğulları, ehtiram bəsləyən şəhid anası. Mənim əzizlərim, ölənlər bizik, əbədi şəhidlərdir. Yadınızda saxlayın. Başınızı dik tutun, öpürəm. Var olun canım mənim. Mənim əzizlərim, bax bu qubatlıdan toy olan günüm ağ gəlinlik paltarında çıxıb və oranı tərk edib. Qubatlıya getmisən? Və bugün Şuşanın görüşünə gəlib, Qubadlının həsrətini çəkin. Və mən söz vermişəm ki, sizin 32-dən sonra toyunuzun davamını işğaldan azad olunmuş Qubadlıda qeyd edəcəyik. Və səni ağ gəlin paltarı geyindirəcəyəm, Sərdar qardaşıma bəy paltarı geyindirəcəyəm. Və o günləri bizə bəxş edən şəhidlərimizin ruhu qarşısında dönə-dönə başlayacaq. Allah qismət eləsin, Qubadlıda da görüşək. Düzdür, biz o günü getmişdik, bizi qeyd edinə aparmışlar. Ancaq gün o gün olsun, hamımız birlikdə gedək. Bax, yallını cəm olaraq Zərifə xanımın toyunda gedək inşallah. Allah şəhidlərimizə rəhmət eləsin. İndi isə gənc aşığımız Rəvanə Lelikli buyursun. Saz müəllimi, sazımızın gözəl təbliğatçısı Rəvanə xanım.
Dinle məni qoca dünya, dinle məni qoca dünya, mən sənin özün lələn türkəm, alçaqları, nadanları bölüm bölüm bölən türkəm. Harda olsam yurd olmuşam, cad dönüb bozqurd olmuşam, yad bağrını dələn türkəm. Bugün burada Türkiyədən qonaqlarımız var, çoxlu-çoxlu qonaqlarımız. Mübariz İbrahimovanla təsir kompleksinin nümayəndələri buradadır və Türkiyədə təsir şöbəsinin rəhbəri Murad Uzun bəy. Xoş gördük sizi Şuşada, Murad bəy. Nə xoş bəy. Nə mutlu bizim taleyimizə ki, biz Şuşada görüşürük. Sizi dinləyək. Bizim məqsədimiz Azərbaycan xalqının ismiyyəti olan Kəlağayımızı bax belə sözlə, sazla, rəqslə, musiqi ilə təbliğ etməkdir. Çünki Kəlağayı Azərbaycan xanımlarının yaraşığıdır. Həm tariximiz, həm də mədəniyyətimizdir. Buyurun. Evet, Türkiye'den hepinize selamlar getirdik. Biz bugün burada Mübariz İbrahimov kahramanımızın Adana Tahsil Kompleksi'nin kardeş ülke olarak, kardeş okul olarak geldik. Ve burada bulunmaktan çok mutluyuz. Yiğitler kahramanı Can Azerbaycan'da bulunmak bizlere çok mutluluk verdi. Biz bir ananın iki oğlu Azerbaycan Türkiye olarak selamlarımı sunuyorum. Türk oğlu axıtmaz qan, Türk oğlu alar qana qan, mənim şanlı vətənim, Türkiyəm, Azərbaycan. Yaşasın Türkiyə, Azərbaycan. Təşəkkür edirəm, var olun. Mənim əzizlərim, Səməd Vurğun yazır ki, hansı Gülistanda, hansı cahanda, ey yoldaş, ey qadın, sənin adın var. Harda ey yurdumun beş yavrusu, anası, bacısı, qızı, qarısı, bizdə olan kimi ixtiyarım var. Bax, o gözəl qadınlarımızdan biri, əmək qəhrəmanı, prezident təqaüçüsü, hamımızın yaxşı tanıdığımız, bu günlər günümüzün xanımlarına örnək olan Tərlan Musayevadır. Buyurun. Hoş gördük, əziz tədbir iştirakçıları. Hürmətli Şuşalılar, bugün elə bir his keçirdirik ki, bu hissi sözlə demək mümkündür, izah etmək mümkündür. Mən 38 il bundan qabaq Şuşada olmuşam. Yenidən uzun müddətdən sonra mən Şuşa ilə görüşməyim, doğrudan da mənim ürəyimdə bir sevinç hissi yaşadım ki, bunu sözlə demək mümkündür. Bu sevinci bizə yaşadanlara, bugünkü bu xoş günləri bizi yaşadanlara, hiss etdirənlərə ömür boyu biz qoşluyuruq. Var olsun dövlətimizi, var olsun ordumuzu, var olsun qazilərimizi, Allah rəhmət eləsin şəhidlərimizə, biz onlara borçluyuz. Bugünkü bu xoş gün üçün, bugün burada bu sözlü, sazlı məclisdə iştirak etməyimiz bu dediyim insanların, başda Ali Baş Komandanımız olmaqla dövlət başçımızın sayəsindədir. Çox sağ olun Güllü xanım, elə bir misiyanı siz yerinə getirirsiniz ki, qarış-qarış qismətimiz, namusumuz, qeyrətimiz olan Güllü Kəlağayımızı Respublikamızın müxtəlif güşələrində siz təqdim edirsiniz. Bu elə bir ağır misiyadır ki, bugün də Şuşada bu misiyanın davamı olmağı buradan da hamımızın ürəyincədir. Və sevinirik, sevinirik ki, bugün biz Şuşadayıq. Bugün bizim Şuşamız azad, insanları azad dolanır burada. Çox sevindirici bir əlamətdir. Yenə deyirək, bu sevinci bizə yaşadanlara dönə-dönə onların qarşısında biz başlayırız. Çox sağ olun, əziz tədbir iştirakçılar. Mənim əzizlərim, bugün Şuşa adına Azərbaycanın bütün bölgələrindən gələn qonaqlarımız var. Naxçıvandan qonağımız var. Culfa rayonunun Qırna kənd mədəniyyət evinin direktoru. O məktəbdə ki, biz bir nömrəli məktəbdə sazlı sözlü kəlağayı günləri keçirmişik və bugün o günün davamıdır. Sonu anamız buyursun, mədəniyyətimizin çox gözəl təbliğatçısı və gözəl tədbir düzənlənmişdir. Qısaca sizi eşidək. Naxçıvandan qucaq dolusu salamlarımı, sevgilərimi gətirmişəm sizə. Bugün bizim arzularımızın, xəyallarımızın
Allahın çin olduğu bir gündür. Bu günü bizə yaşadanlara, hansı ki, onlar əzabla, əziyyatla bu yolu keçiblər, biz bir qürurla bura qədəm qoymuşuq. Bu gün sazlı sözlü çalağaya günləri Naxçıvanda keçəndən sonra, inanın Naxçıvandan böyükdən kiçiyə hamı çalağaya örtür. Yəqin ki, bu gün Şuşa tədbirindən sonra da hamı indi mən orada Şuşalarla görüşdüm. Çarşı burada biz çalağaylarımızı, qədim çalağaylarımızı çiğnimizə örtüb gələrdik deyirlər. Yəqin ki, gələn tədbirdə hamı bu çalağaya örtəcək. Çünki bu elə bir gözəl tədbirdir. Sağ olun Günlü xanım, bir də onu demək istəyirəm. Əgər çalağayının dili olub danışsaydı, deyərdi ki, Günlü xanım, siz məni sandıqdan çıxardıb, başlara tac elədiniz. Ona görə də ulu tanrımın qüdrəti ilə sizin yolunuzda bütün uğurları arzulayıram. Sağ olun. Təşəkkür edirəm sənə ana, bugün Gürcüstandan qonağımız var, Nurlanə və Zəhrə xanım. Buyursunlar bircə kəlmə sözlə. Buyurun Nurlanə xanım, xoş gəlmişsiniz. Təyyarədən bugün Şuşa adına gəliblər və bu müqəddəs torpaqdan özlərini çox xoşbəxt hiss edirlər. Xoş gəlmişsiniz, səfalar gətirmişsiniz. Çox sağ olun, Nurlanın hər birinizə təşəkkür edirəm. Bugün biz Şuşa gəzəndə o qədər gözəl hisslər yaşadık üçün bu da sözlə ifadə eləmək çox çəsindir. Təşəkkür edirəm, çox sağ olun, var olun mənim əzizlərim. Gözəl bir musiqi. Buyursun. Gözəl Kəlbəcərli. Sure.
təşrif buyurub gəliblər. Şuşadan kim var? Bax, yaşayanlardan, sakinlərdən görmək istəyirəm. Şuşa sakinləri, gəl. Şuşa sakinləri. Canım gözüm, necəsən? Yaxşı, çox sağ ol. Ay, maşallah, bundan gözəl nə var? Xoş gördük Şuşa sakini. Hamınıza təşəkkür edirəm. Dönə-dönə minnətdaram. Bizi dediniz, gəldiniz. Kəlağımızı dediniz, gəldiniz. Sazımızı, sözümüzü dediniz, gəldiniz. Ve sizden bize bir iki kelimesiniz. Çok sağ olun, siz de çekelim, teşekkür ederim. Var olun benim ezan. Ay, senin ak saçlarına kurban olun canım anam. Gözüm anam, hoş gördük sizi. Bak ne güzeldi, şu sakinlerinin arasında olmak, minnettarım size. Güzel cennet, mekan, baş tacımız Şuşanın sakinleri. Ben inanırım ki bize bir de şerait yaratacaklar. Siz bizi bir de diyeceksiniz ve biz bura bir de geleceğiz. Sizi deyip geleceğiz. Şehitlerimizin kanıyla suvarılan bu mükeddes torpağı öpe öpe geleceğiz. Siz Şuşa torpağına hoş geldiniz. Ben özüm əsl Şuşalıyam. Tüm Şuşa qonaqlarına çok hoş geldin deyirəm. Arzu edirəm ki Şuşa həməşə qonaqlı olsun. Şuşa həməşə uçar. Ben çok şadam ki bu iller 32 yıldan sonra ben 42 yaşında şadan çıkmışam, bu yaşına gelmişim. Şükür olsun. Şehitlerimize Allah rahmet eylesin. Ben de şehit bakışlıyam. Allah bütün şehit alanlarına, bacılarına sabır versin. Qazılarımıza can sağlık, hüzzetimizə uzun ömür can sağlık. Bütün qonaqlarımız həməşə Şuşada qonaq gəlsinlər. Hoş gəliblər həməşə. Qonaq gəlsinlər. Adım Raya. Raya ana, biz sizdən çox razı qaldıq. O qədər razı qaldıq ki, yəni sözə sığışacaq deyil. Bəs siz bizdən? Düz deyin ha. 100 dəfə sizdən o qədər razıyım. Sizin buraya gəlməyinizə o qədər razıyım. O qədər razıyım. Bütün qonaqlar arzu ki, bütün ölkədən, bütün Azərbaycan ülkəsindən, xaricdən, bütün qonaqlar hamısı qəbul etməyə razıyım. Canım mənim, bax o siz yaşayan məkan bu torpağı. Hamı cani könüldən sevin. Hamı arzulayır ki bu torpağa gəlsin. Var olsun Raya anamız. Siz buyurun, çox qısaca xahiş edin. Cəmi şəhidlərimizə rəhmət eləsin, qazilərimizə kömək olsun. Çox şadıq günlərdir buradayız. Təşəkkür edirəm Şuşa sakinlərinə bir alqışlar. Eşq olsun Şuşa sakinlərinə. Bugün sizi deyib gəlmişik. Bugün sizi istəyərək gəlmişik. Və mənim əzizlərim, heç vaxt unutmamalıyıq. Şəhidlərimizin şahidləri qazilərimiz. Burada qazimiz varsa buyursun, ancaq qazi anamız var. Buyurun canım mənim, Azərbaycanın iç qadın xalq şairi Mirvarid Dilbazi yazır ki, bir canım var sizə qurban, bir canım var sizə qurban Azərbaycan oğlanları. Mərtliyi unutmur dövran, mərt keçdiz qanlı yolları, ey vətən qəhrəmanları. Düşmən yurtda yurt salmasın, yurt düşmənə qalmasın, vətən oğulsuz olmasın Azərbaycan aslanları. Adım şair özüm ana, mən yazıram yana yana, qan salanı düşsün qana, bir canım var sizə qurban, Azərbaycan oğlanları, Azərbaycan aslanları, şəhid bacımız da abanım. Şəhid bacısı da buradadır adınız. Leyla xanım da buradadır canım mənim. İcazə versəydiniz anamız danışardı, sonra sizə söz verədim. İnanın ki, dünyada elə hisslər var ki, onu sözlə ifadə eləmək olmur. Və bugün mən həmin hissin çıxmışım. Danışmağa söz tapmıram. Əvvəli, mənim doğum Emizadə Əli, Suqoşanın azadlığı ilində döyüşüb, qazidir. Qalib gəlmiş veterandır. Qalibiyyətlə qayıtmış bir müharibə veteranıdır. Bir vaxt vardı şehrimiz qan ağlayırdı. Deyirdik ki, girov götürülüb əzan səsimiz. Quranı minbəri əsir alıblar.
Şuşa məscidinin minarəsindən Allahu Əkbərə əsir alıblar. Allah, bu millətin kəsilib başı. Quran oxumağa mollası yoxdur. Kəfən axtarmağa qohum qardaşı, şivan qoparmağa anası yoxdur. Bir vaxt şeirimiz belə deyirdi. Deyirdi, yerlərə, göylərə sığmaz bu günah. Qatil özümüzü müsibətə bax. Öləni torpağa göbərlər Allah. Biz ölmüş torpağı harda bastıraq. Amma zaman keçdi. Düz 30 ildən sonra, bəli, bu torpaqlarda yenidən Səməd Vurğun demişkən deyirdi, budaqlar qoynunda aslan yatmışdır, burada Koroğlular at oynatmışdır. Amma bu dəfə Koroğlular deyil, artıq dastan qəhrəmanları deyil, real qəhrəmanlar at oynatmışdır, zəfər çalmışdır. Bəli, şəhidlərin qanı bahasına, əzizlərim, şəhidlərim, boyunuza qurban olun. Qan naxışlı yerinizə, göyünüzə qurban olun. İnsafdır mı dillər susa, mərd asla, namərd asa. Niyə birdən döndü yasa, toyunuza qurban olun. Başından düşüb cınası, dərdlidir sular sonası. Əllərində bəy xınası, toyunuza qurban olun. Dökülən qan çıxdı dizə, Tanrı yaman qıydı sizə. Şahid olan əslinizə, soyunuza qurban olun. Palıd köklü, çinar boylu, boyunuza qurban olun. Bugün sizin ruhunuz şaddır, əziz şəhidlər. Sizin hər qarışınıza daha qan silənmiş bu torpaqlarda biz artıq bugün rəqs edirik, yallı gedirik. Həyatdır mı, gerçəkdir mi, yuxudur mu? İnanın, bizim kimi, yəni ilk dəfə buranı görənlər üçün hələ kəstirə bilməmişik. Doğrudan mı həyatdır, yoxsa yuxudayıq? Qurban olduğum Allah, işğaldan azad olunmuş torpaqlardan azad firavan yaşamağı nəsib etsin. Amin inşallah. Təşəkkür edirəm, çox sağ olun. Vüqar Qəhrəmanovun bacısıdır. Ruhları qarşısında baş əyirəm şəhidlərimizin və sizlərə təşəkkür edirəm mənim əzizlərim. Çox sağ olun. Bugün burada hər kəsin ürəyi sözlə doludur. Bərdədən gələnimiz var Arzu xanım. Qazaxdan gələnlərimiz... Gəlin, Sevinç xanım. Çox qısa xahiş edirəm. Bundan sonra yallı gedəcəyik. Güləndam xanım. Coş. Söz. Əziz Şuşallar. Hörmətli qonaqlar, mən şairlər yurdu, ozanlar, yazanlar yurdu, Qazaq yurdumdan gəlmişəm. Hansı ki 18-ci əsrdə İbrahim Xəlil xanın vaxtında Molla Məmə Vaqif burada böyük bir siyasi xadim olmuşdu. Bütün şəhidlərimizə Allahdan rəhmət edirəm, qazilərimizə can sağlığı arzularım ki, bizi bu xoşbəxtliyə yaşatdılar. Və dövlətimizə təşəkkür edirəm, Güllü xanıma təşəkkür edirəm ki, bugün möhtəşəm bu Kələğayı festivalı gözəl Şuşamızda keçirir. Sağ olun, var olun. Ne gözəl sözdür. Əziz Şuşa, sən azadsan. Gözəl Şuşa, biz qayıtmışıq. Ne gözəl sözdür. Möhtəşəm sözdür. Hər qarışı əzizdir vətənimin hər zaman. Var olsun Qarabağım, yaşasın Azərbaycan. Səninlə başladı səhər, kin olubdur yuxum Şuşam. Dərin xarı bülbülünü saçlarıma taxdım Şuşam. Bir... Məzli sözlərim, xoş gəlirsiniz. Bugünkü Kələğayı, məsazlı sözlü Kələğayı məclisinə Güllüyə təşəkkürü bildirirəm ki, bizim bu kələğaylarımızı, gələcəklərimizə həsr elədi. Mən də Kələğay şehrindən bir bənd şehirdim. Kələğayın solmaz rəngini boyadı, onu örtən bir nazənin sonadı. Nə gözəl yaraşır, abul həyadı, ismətli başına sar Kələğayı. Turan müəllim. Təşəkkür edirəm, çox sağ olun. Bugün bizim sərgimizdə rəssam Gülnarə Məmmədovanın rəsm əsərləri sərgiləndi və mənim bax bu barmaqlarımla toxuduqlarım hamısı bax bu mənim əl işlərimdir və bu gözəl xanımın Aybəniz Cəmalovanın qurama işləridir. Sağ olsun, öz aramızda payı çox olsun. Deyəsən əli dolu gəlir özü də mənə. Mən artıq söz deməyəcəm. Bir şəhid bacısı kimi təşəkkür edirəm ki, böyük bir məhdəşəm tədbirini təşkil edirəm. Siz sizə dəftərsiniz, sizin haqqınızda söz demək bilmirəm. Nə deyək ki, sizə layiq olsun.
Mən bu əlişlərimi sizin Mirvar Dilmazi adına məclisinizə təqdim eləmək istəyirəm. Heydər Əliyevin güzəliyi münasibəti ilə keçən güzəliyi idi. O münasibətlə bu qramanı hazırlamışdı. Mən sizi təqdim edirəm. Bunu sizin müzeyinizin, siz bilərsiniz, hansı hissəsində yerləşəcək. Mən bu əlişlərimi də milli bu tayla olan yazdıq və babalarımızın başının altına qoyduğu təkləyəndə sizin müzeyinizə hədiyə edirik. Bir alqış. Müzeyiniz bol olsun. Çalınızda sağ olun. Təşəkkür edirəm mənim əzizlərim. Bugün burada Azərbaycanın ana yazarı Əzizə Cəfərzadənin çox layiqli davamçısı mənim əziz qardaşım Turan İbrahimov buradadır. Onu dinləyək və Əzizə Cəfərzadənin Kəlağaya olan sevgisinin yolunun davamçılarıyıq biz. Buyurun əziz qardaşım, xoş gəldiniz, xoş gəldiniz. Hamınızı salamlayıram, Şuşalıları salamlayıram. Əlbəttə ki, bir gün Güllü xanımın bu Kəlağayı məhəbbətini gördüm internetdə və ona yazdım ki, anamın cücərdiyi, o toxumlar cücər, əkdiyi toxumlar cücərir. Şəkillərin göndərdim. Məndən xahiş elədi ki, onun haqqında nəsə yazım. Mən də riyaziyyatçıyam, neftçiyam. Açdım kitablardan tapdım. 141 dəfə öz əsərlərində Kəlağaydan yazım. Və böyük bir məqaliyə çevrildi. Amma bugün başqa bir şeylə bayaq təqdim elədim qoruq idarəsinə, sonra kitabxanıza da verəcəm. Əzzananın ilk kitabı Natavan haqqında hekayələrdir. Əzzananın ilk elmi işi Fatma xanım Kəminədən çap elətdirdiyi kitabdır. Əzzananın diplom işi Nəcət bəy Vəzirovun dramaturgiyasının xüsusiyyətləridir. Və s. Əzzana bu yaxınlarda çap elətdirmişəm, senarilər yazıb Natavandan. Əsər yazıb, məclis ünsün səhnələşdirilməsini aparıb. Yəni, Şuşa ilə, Şuşa haqqında xatirələri var 14-cü, 13-cü cildlərində. Yəni, o qədər Şuşa ilə nəfəs alırdı. Bəzzananın son səfəri bura, artıq ermənilər Xankəndində mitinqlər elədiyi dövrə, onda Qandınlar Şurasının sədri idi. Və bunları da çox ürək ağızlısı ilə. Bəzzananın sonuncu bəlkə də videolarından biri idi ki, Şamaxıda tədbir keçirilirdi. Orada dedi ki, mən indiki gəncliyin gözündə oxuyuram ki, onlar bunu belə qoymayacaqlar. Və bir dövrdə belə ruhdan düşmüş şairlərə, yazıçılara yazdığı məqalələri var ki, ağlayan oğullarıma deyilən məqaləsi var ki, ağlamaq lazımdır, ruh vermək lazımdır, bu gələcəyə yetirmək lazımdır. Mən Şuşaya köçmüş Şuşalıları təbrik edirəm və bütün şəhidlərimiz üçün, onların ruhu üçün elə bura gəlməyimiz doğru idi. Çünki əgər bura alındı o qanlarla siz gəlməsəydiniz, mənası nə idi? Mən sizin hamınızı təbrik edirəm, inşallah yenə gələcəyim. Çox sağ olun, təşəkkür edirəm. Tarixçi, alim, araşdırmaçı Vaqif Osmanlı buyursun. Nefşaladan qonağımız var bizim Gülqədəm xanım. Lilpar xanım Tovuzdan, Göyçədən Tərxanım xanım, qısaca təbrik eləsinlər və tamamlayaq. Əziz sayınları salamlayıram. Birinci növbədə Şuşaya gəlmək özü böyük bir qürurdur. Qala şəhərdir, əfsanəvi şəhərdir, alınmaz qala idi. Nəhayət 30 neçə ildən sonra bizdən azad olundu. Azadlığımız mübarək. Bir də Güllü xanım haqqında bir kəlmə demək istəyirəm ki, orada görürsünüz çoxlu kitablar var. Güllü xanım Azərbaycan ədəbiyyatına bir yerlilik gətirən şair, publisist, bir ictimai xadim demək olar ona. Ona görə ki, Güllü xanım Kəlağayı ədəbiyyatı yaradıqdır. Çox gənc yazarlar Güllü xanıma minnətdar olmalıdır ki, onlar Kəlağayını sevib, sevdirib şiirlər yazıblar. Güllü xanım da o şiirlərin heç birinin yan keçmir. Həmişə yadda saxlayır ki, gələcəkdə o şiirlər yeni kitabların üçün material olacaqdır.
təbrik edirəm Gülxanım, sizi də bu sazlı sözlü Kəlağayı günlərini diyar-diyar el-el gəzirsiniz. Sizin zəhmətiniz Kəlağayı ömrü qədər yaşayacaq, mən onu bilirəm, sağ olun. Var olun Vaqif müəllim, Mərziyə xanım, Gülnar xanım, gəlin çox qısaca danışın, Şuşa sakinlərini salamlayaq, yallı gedin. Bir kəlmə təbrik deyəcəm. Hörmətli tədbir iştirakçıları, hər birinizi ilk növbədə təbrik edirəm Şuşaya gəlişinizə görə. Və mənim üçün Güllü xanımın adı gələndə Kəlağayı yada düşür. Kəlağayını xatırlayanda Güllü xanım. Elə bu fikirlə bağlı Güllü xanımı təbrik edirəm. Mənə elə gəlir ki, o Azərbaycanın milli mənəvi dəyəri olan Kəlağayı adının arxasına öz adını yaza bilib. Təbrik edirəm Güllü xanım. Uğurlarınız davamlı olsun. Əziz Şuşalılar, əziz xalqım, xoş görmüşük. Şuşam, xoş görmüşük. Şuşam, boynuna xoş gəlmişik. Amma mən hələ qaçqınam. Mənim göyçəm hələ əsirlikdədir. Bugün üçün şəhidlərimin ruhuna qurban olum. Qazilərimə can sağlığı arzulayıram. Prezidentimə güc, qüvvət, xalqıma birlik arzulayıram. Gün o gün olsun. Belə bir Kəlağayı tədbirini mənim vətənim Göyçəmdə həyata keçirək. Güllü xanım, sənə bol enerji, can sağlığı, bol-bol uğurlar diləyirəm. Zəhmətkeş xanım. Hoş gördük, əziz qonaqlar, əziz Şuşalılar. Mən sizin hamınızı təbrik edirəm. Biz nə xoşbəxt xalqıq ki, 30 ildən sonra yenidən bugün Şuşadayıq. Bugün biz burada milli mənəvi sərvətimiz olan Kəlağayı festivalı keçirdiriksə, bunun üçün şəhidlərimizə, qazilərimizə və əskərlərimizə borçluyuq. Allah qazilərimizə can sağlığı versin, şəhidlərimizə rəhmət eləsin, ordumuza da kömək olsun. Sağ olun. Salamlayıram hər kəsi. Xoş gəlmişsiniz deyirəm. Bu gözəl bugünkü gündə əziyyətə keçən hər bir kəsə təşəkkür edirəm. Nə gözəl ki, bugün biz Şuşadayıq. Nə gözəl ki, bugün bu tədbirlərimiz davamlı olaraq Respublikamızın bütün rayonlarında keçirilir. Buna görə Güllü xanım sizə təşəkkür edirəm. Kəlağaya qədər hər birinizə ömür arzulayıram. Var olun, sağ olun. İnşallah gələn görüşlərə qədər. Var olun mənim əzizlərim, mən sizlərə sazsız ömrü dilərəm, sevinərəm, şadlanaram, gülərəm, inanın Allaha, harda olsam səsləsəniz gələrəm, dünya sizə qucaq açsın, ay Şuşalılar, ay Şuşam, şən olun, şən olun, Allah şəhidlərimizə rəhmət eləsin, ruhları qarşısında baş əyər, günlü çayda yallım.
Thank you.